Baxın, bugün futbolcu kartları almışıq belə. İndi bir dərsinə atacağıq. Açdıq. Baxaq indi. Qara bax, futbol takımından bir dənə. Bunu bilmirəm. Bu takımı siz yorumlara yazarsınız. Bunu da bilmirəm. Amma bu hələ bir görmüşdüm. Yadımdan çıxartmışam. Amma yaxşı oynayan bir futbolcudur hatırladım. Futbolcu çıxdım, onu da tanımıram dostlar. Bunu tanıyıram, milyoner Mbappe. Dostlar, baxın, bu da bu takım görmüşəm, amma bu kim olduğunu mən də bilmirəm. Bunu bilmirəm, amma görmüşəm, Cristiano Ronaldo orada da oynayır, o futbolda da, futbol takımında. Bir də təzə futbol kartlarının istəyirsinizsə, like atın və abunə olun, o bizi videosunu yenə çəkim dostlar. Abone olun ve like atın.